Alovlar yüksəldi, hər tərəfi tüstü bürüdü. Ot tayaları bir anda yanaraq külə döndü. Hadisə Şamaxının Adınal kəndində qeydə alınıb. Kənd sakini Vidadə Əhmədova məxsus evin həyətində yerləşən tikili içərisində 2000 bağlama ot birlikdə yanıb. Hadisə yerinə yanğın söndürənlər gəlib. Alovun qonşu tikilləri keçməsinin qarşısı alınıb. Yanğın zamanı ev sahibi evdə olmayıb. Hadisənin dəqiq baş vermə səbəbləri araşdırmalardan sonra bəlli olacaq. Mən evdə olmamışam. Aha. Gəldim, gördüm yanıb. Nə qədər ot var idi? 2000-dən çox.